Axşamınız xeyir olsun dəyərli izləyicilər. Bir son dəqiqə xəbərini diqqətinizə çatdırıram. Maşdağada 10 gündür ki itən 2 qız tapılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytenantı Lumu İsrafilli bildirib ki, paytaxtın Maşdağa qəsəbəsində ailə üzvlərini məlumatlandırmadan itkin düşmüş kimi axtarış aparılan 2008-ci il təvəllüdlü, adı çəkilmir və 2007-ci il təvəllüdlü qızlar polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri ilə tapılıblar. Hazırda onların qaçma səbəbləri və digər təfərrüatları araşdırılır və elə bu dəqiqələrdə dəyərli izləyicilər bir xəbərimiz də var. Yetkinlik yaşına çatmayan qızları evində gizlədən axtarışı aparılmasını bilə-bilə polisi məlumatlandırmayan taksi sürücüsü Sabunçu rayon polis idarəsi əməkdaşları tərəfindən saxlanılaraq məsuliyyətə cəlb edilib. Araşdırma Daxili İşlər Nazirliyinin nəzarətinə götürülüb.